Dağlıq Qarabağda ateşin dayandırılması rejiminə bütün təmas xətti boyunca riayət edilir. Bu barədə Rusiya Federasiyası Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi General-Mayor Igor Konashenkov keçirdiyi briefingdə bildirib. Stat: Bugün Rus sülh kontingentinin ön bölmələri ateşin dayandırılması haqqında razılaşmanın və Dağlıq Qarabağ ərazisində döyüş hərəkətlərinə nəzarət üzrə məsələlərin icrasına başladı. Ateşin dayandırılması rejiminə bütün təmas xətti üzrə riayət edilir. Statın sonu. 15-ci əlahiddə motatıcı briqadanın sülhməramlı batalyonu saat 17:00-da Xankəndi şəhərinə girdi deyə xəbərdə deyilir. Əlavə edilir ki, Dağlıq Qarabağda və Laçın dəhlizində təmas xətti boyunca 10 müşahidə postu açılıb.